Bir kitabda maraqlı bir sitat oxumuşdum. Siz bir ölkəyə turist kimi gedəndə sizi bəlli bir proqramla əvvəlcədən müəyyən olmuş yerlərə aparırlar. Amma səyahətçi kimi yola çıxmısınızsa, gözləmədiyiniz hər hadisəni gözləyin. Sizə hər zaman səyahətlərimizin gözəl tərəflərini göstəririk. Gözəl təbiət mənzərələri, maraqlı məkanlar, təbiətdə istirahətimiz, karavanda ailə ilə yeməklərimiz, amma yol hər zaman əyləncəli olmur. Təsvir edin ki, təyyarədən düşüb, axşam vaxtı karavana çatırsınız və bu mənzərə ilə üz-üzə qalırsınız. Maşını sərhəddən keçirərkən ənənəvi kiçik maşınlardan fərqli olduğuna görə, daha böyük olduğuna görə yolda lüku dəyib, sınıb və əlbəttə ki, küləkdən də gedəndə pərdəsi də çıxıb və cırılıb. Əlbəttə ki, ilk karavan mağazasına çatana qədər bu lüku təmir edib, bir təhər idarə edib ora çatmaq lazım idi. Çünki əslində karavanın lüku, pərdəsi bu cür olur. Amma zədələnmiş formada belə idi. İdarə etdik, düzəltdik və karavan mağazasına qədər yolu getdik. Bunu da izləyicilərimiz heç birisi bilmədi. Bəzən yolda təmir işləri də görürdük. Mən hətta izləyicilərim bilir ki, qışda karavan zədələnmişdim. Bu farandı istəyirsən şu Azərbaycandan tapa biləydim. Ona görə səyahətə çıxmışkən karavan dükanlarına girib faramı tapdım. Yəni bunu eləyəcəm, artıq dəyişəcəm. Hətta bu təmir işlərinin də səyahət vaxtımızı almasın deyə tezdən də oyanıb edirdik. Məsələn, faranı dəyişəndə uşaqlarımız hələ yatırdılar. Əslində belə hadisələr çox olurdu. Sadəcə hər dəfə kameranı yandırıb çəkmək ya da belə düşmürdü. Məsələn, birində maşın dvorniklərini təzələmək istəyirdi. Dvornik sözünü Azərbaycanca tapmadım. Əgər bilirsinizsə, komment hissəsində yazın. Eynisini almaq üçün çıxardı və gəlib mağazadan aldı, amma yeniləri taxmağı unutdu. Yolu gedəndə yağışa düşdük və məcbur o leysan yağışın altında bu dvornikləri dəyişmək məcburiyyətində qaldı. Necə sən? Ay çəliksin. Ne da? İstanbul'da ne bileyim. Necə mümkün oldu? 5 dəqiqədə pis oldu ne? Onu geri asas oldu. Bir sözlə səyahət, yol insanın xarakterini dəyişir. İnsanda yeni xarakterlər yaradır və getdiyimiz hər bir yol sonradan bizim üçün hekayəyə çevrilir.